Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərində yeni tikilmiş 4 mərtəbəli binalarımızda satışda mənzillərimiz var. Mənzillər tam təmirli təhvil verilir. 55 kvadratdan 74 kvadrata qədər olan mənzillərimiz qalıb. Bu mənzil sizə təqdim edirəm. Bunun bir laminatı qalıb, otaqların qapısı qalıb. Qiyməti çox münasibdir. Qazlı, qupçalı, yaşayış olan binadır. Məktəbə dayanacağa yaxındır. Yəni, burada müxtəlif kvadratlarda, müxtəlif qiymətlərə evlərimiz var. İkinci, üçüncü mərtəbədə olan evlərimiz var. Xatırladıram ki, bütün kommunal xətlərlə təchiz olunub. Kombi xətləri çəkilib. Bura isə mətbəxtidir. Mətbəxin qarşısında balkonudur. Yəni, ev alıcıya tam təmirli təhvil verilib. Qupça əldə hazırdır. Yəni, bu mənzillərin qiyməti. Bura sanitar qovşağıdır. Bu mənzillərin qiyməti 1 kvadrata 800 manat təmirli vəziyyətdə təşkil edir. Sahəsi 55 kvadratdan 74 kvadrata qədər. Yəni, demək olar ki, bu qiymətə qupçalı, qazlı binada mənzil tapmaq mümkün deyil. Çox yaxşı bir variantdır. Almaq istəyənlər zəng vurub, nömrələrimiz olacaq. Gəlib, baxıb, müraciət edə bilərlər. İki otaqlı mənzillərdir. Dəhlizin döşəməsi mərmərdir. Bu yataq otağıdır. Yəni, hal-hazırda baxdığımız bu mənzil 65 kvadratdır. Lakin binada 55, 61, 62, 63, 65, 74 kvadrat mənzillər var. Hörmətli izləyicilərimiz, kanalımıza abunə olun ki, yeni çıxan, satışa yeni çıxan mənzilləri görə biləsiniz. Bu günə bu qədər. Sağ olun.